Karate ölkəmizdə ən populyar idman növləri sırasındadır. Əvvəllər adı Olimpiadaya daxil edilməsə də, 2020-ci ildə Tokio Olimpiya oyunlarının proqramına salınması onsuz da sevilən karateyə marağı 1-5 artırıb. Azərbaycanın bu növdə ən tanınmış siması Rafael Ağayev olsa da, onun kölgəsində qalmayan idmançılarımızdan biri də Firdosi Fərzəliyevdir. Firdosi ictimaiyyət arasında daha çox Bakıda təşkil edilən birinci Avropa oyunlarındakı çıxışı ilə şöhrət qazanıb. Azərbaycana yarışda ilk qızıl medalı qazandıran karateçi bununla həm də oyunların tarixinə düşüb. 60 kilogram çəkidə bütün rəqiblərini üstələyən təmsilçimiz İTƏ-nin ən nüfuzlu turnirində ölkəmizin himnini səsləndirərək idmansevərlərin yaddaşına həkk olunub. Avropa oyunları kimi mötəbər turnirin yarış proqramına salınması, karatenin Yaponiyada düzənlənəcək olimpiya oyunlarına daxil edilməsində bilavasitə rol oynayıb. Bakıda keçirilən ilk Avropa oyunları oldu 2015-ci ildə. Orada karate daxil olmamışdı. Məhz prezidentimizin təşəbbüsü nəticəsində karate ilk Avropa oyunlarına daxil oldu və ilk Avropa oyunlarına daxil olmaqla belə hardasa bunun böyük bir rolu oldu ki, karate böyük olimpiya, yay olimpiya oyunlarına daxil oldu. Bu biz, doğrudan da biz karate ailəsi üçün çox böyük bir sevincisidir. İnşallah çalışacağıq ki, biz də olimpiyada iştirak edək, lisenziya qazanaq, qızıl medalla vətənə qayıdaq. Gələn il Azərbaycan daha bir nüfuzlu yarışa, 3-cü İslam həmrəyliyi oyunlarına ev sahibliyi edəcək. Karateçilərimizin əsas hədəfi məhz bu turnirdə də yüksək nailiyyət əldə etməkdir. İslam oyunlarına hazırlaşırıq. İnşallah qismət olarsa İslam oyunlarında vətənimizi təmsil eləmək, bayrağımızı daim yüksəklərdə dalğalandırmağımız və vətənimizin himnini səsləndirməkdir. Bu bizim üçün böyük bir fəxr hissidir. İnanıram ki, belə də olar. Nəinki karateçilər, bütün Azərbaycan idmançılarına inanır. Nəinki mən inanıram, hətta Azərbaycan belə inanır. 23 yaşlı karateçi Avropa oyunlarından əvvəl bir çox yerli və beynəlxalq turnirlərdə müxtəlif əyarlı medallara sahib olub. Firdosinin ən parlaq çıxışı isə 2014-cü ildə Qətərin paytaxtı Dohada reallaşan dünya çempionatına təsadüf edib. Fərzəliyev Asiya ölkəsində fəxri kürsünün ən yüksək pilləsində yer alıb. Orxan Cəfərzadə, Rüfət Allahverdiyev, Gəncə.